Fransa'da fəaliyyət göstərən erməni lobbisi rəhbərlərinin və onların təsiri altında olan Fransa rəsmilərinin və siyasətçilərinin təhriki ilə Fransa Senatının qəbul etdiyi qərəzli, birtərəfli və əsassız qətnamə ilə əlaqədar milli bəyanat qəbul edilib. Bəyanatda millət vəkilləri hökumətə çağırış eləyərək Fransa ilə iqtisadi əlaqələrin dayandırılmasını təklif edib. Bəyanatda bildirilir ki, son illərdə Fransanın siyasi dairələri, o cümlədən Senatı və Milli Assambleyası birbaşa Yelisey sarayından alınan təlimat əsasında açıq irqçi, Azərbaycanofob və İslamofob fəaliyyətini daha da intensivləşdirib. Beynəlxalq hüquq normalarına və prinsiplərinə açıq hörmətsizlik nümayiş etdirərək Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə qarşı ədalətsiz addımlar atmaqda davam edir. Fransanın son zamanlar Cənubi Qafqazda Azərbaycana qarşı etdiyi hərəkətlər Ermənistan və Azərbaycan arasında yekun sülhün bağlanmasına və yekun sülhün tapılmasına mani olmaq məqsədi güdür. Fransa belə bir bəyanat qərar qəbul etməklə Ermənistanda revanşist hissləri alovlandırır, yenidən regionun münaqişəyə sürülməsini, münaqişənin yaradılmasına xidmət edir. Bu ki, tamamilə qəbul edilməzdir. Həmçinin deputatlar Total şirkəti də daxil olmaqla bütün fransız şirkətlərinin Azərbaycandan çıxarılmasını, onların Azərbaycan dövlətinin sifarişi ilə həyata keçirilən hər hansı layihədə iştirakına yol verilməməsini istəyirlər. Millət vəkili Rüfət Quliyev deyir ki, Fransa iqtisadi olaraq pis vəziyyətdədir. Onlara qarşı sanksiyalar tutarlı cavabdır. 5 dənə Afrika ölkəsi Fransadan imtina elədi. Səfirlərini qovur, qoşunlarını çıxardır, onların vətəndaşlarını qovur. Bilirsiniz, özdə böyük bir iqtisadi problemlə Fransa indi üzləşibdir. Nigerdən uran alırdılar, indi ala bilmirlər. Böyük energetik problemlə üzləşiblər. Bəyanatda həmçinin deyilir ki, Fransa parlamentarilərini, öz hökumətlərini ölkədə artmaqda davam edən irqçi, antisemit, türkofob və islamofob təzahürlərinin qarşısını almaq üçün siyasi iradə nümayiş etdirməyə və bu halların qarşısını almağa yönələn qətnamə qəbul etməyə dəvət edirik. Ələsgər Ordubadi, Pərviz İbişov, Günəş Ahmalı qızı, Space Xəbər.